İşğaldan azad edilən ərazilərdə ictimai asayişin qorunması və təhlükəsizlik məqsədi ilə 103 video kamera quraşdırılıb. Onlardan ikisi nömrə tanıma funksiyalıdır. Daxili İşlər Nazirliyindən bildirirlər ki, kameraların quraşdırılması Respublikanın bütün ərazisini əhatə edən təhlükəsiz şəhər layihəsi çərçivəsində həyata keçirilir. İşğaldan azad edilmiş bütün ərazilərimizdə də, rayon, şəhər və qəsəbələrdə də təhlükəsizlik məqsədi ilə bütün zəruri tədbirlər icra olunmaqdadır. Yəni burada təhlükəsizlik məqsədi ilə həyata keçirilən tədbirlərin müvafiq olaraq müasir informasiya texnologiyaları ilə təmin olunması, yol infrastrukturu və digər infrastrukturların qurulması ilə paralel də bu iş aparılır ki, orada əhali artıq yaşamağa başlayanda hansısa çətinliklər olmasın. Kameralar insanların daha çox hərəkətdə olduğu ərazilərdə, intensiv küçə və prospektlərdə quraşdırılıb. Onlara 24 saat fasiləsiz nəzarət olunur. Bunun vasitəsilə həmçinin vətəndaşlarımızın qanunsuz yollarla işğaldan azad olunan ərazilərə daxil olması faktları aşkar edilir. İşğaldan azad olunmuş bütün ərazilərdə, giriş-çıxışlarda xüsusən qurulmuş müvəqqəti stasionar postlar var ki, həmin postlarda həmin ərazilərə daxil olan, müvafiq icazəsi olan, orada infrastruktur və digər fəaliyyət sahəsində məşğul olan şəxslər müvafiq icazə əsasında həmin ərazilərə buraxırlar. Ancaq bu qaydalara gözləməyən stasionar postdan, kənar yerlərdən, yollardan, dağ arası və günün qaranlıq saatlarında hərəkət etmək istəyində olan, arzusunda olan şəxslərin qarşısı digər halda isə təhlükəsiz şəhər kamerası ilə aşkarlandıqda qarşısı alınır. Kameralara nəzarəti Daxili İşlər Nazirliyi aidiyyatı qurumlarla birgə həyata keçirir.